Xoş gördük dəyərli izləyicilər. Bugün Reaksiya TV Gəncə şəhərindədir, qədim Gəncəmizdədir və qonağımız isə bu açıq havada danışacağımız müsahibimiz isə Azərbaycanın tanınmış ziyalısı, böyük ziyalımız, dəyərli ziyalımız Professor Həsən Bala müəllim Sadıqovdur ki, Həsən Bala müəllim bu günlərdə bu erməni məsələsi, xəyanəti, deportasiyanı, soyqırımını və işğalını pərdələyən yalan belə bir kitabı işığızı görüb və bu çox dəyərli bir kitabdır ki, burada ermənilərlə bağlı həqiqətən də erməni məsələsi tam olaraq öz əksini tapıb bu kitabda. Mən istəyirəm bu kitab ətrafında, ümumiyyətlə erməni məsələsi ətrafında Həsən Bala müəllimlə söhbət edim, amma bu söhbətimizin də əsas mövzusu yenə informasiya müharibəsi sahəsindədir. Yəni Həsən Bala müəllim, xoş gördük sizi. Xoş görüşdük. TV-nin efirində. Həsən Bala müəllim, ermənilərin bu informasiya müharibəsində bax bu yalanlarının bunlar necə ediblər, necə yayıblar? Siz bu kitabı yazmışsınız və bu kitab Türkiyədə də geniş yayılıb. Erməni məsələsi ilə əlaqədar mən tədqiqatlarımda dünyanın bütün mənbələrində olan materialları mən toplamışam. Mən birinci ermənilərin fəaliyyətinə əgər qiymət vermək lazım gəlsə, onu adlandırmaq lazımdır böyük yalan. Biz böyük bir yalanla informasiya müharibəsində üz-üzəyik. Elə bir yalan ki, yalan olduğunu ispat eləmək çox vacibdir. Onun yalan olduğunu ispat eləməsək, bu informasiya mübarizəsində o qədər də uğuru qazanmaq olmaz. Ermənilərin bizə qarşı ən mühüm tələblərindən biri, bunlar 1915-ci il aprel ayının 24-də güya kütləvi şəkildə bəzilərin 1 milyon 500 min deyir, bir qrupu 2 milyon deyir, 2 milyon 500 deyir, 3 milyon deyir. Çox fərqli rəqəmlər deyirlər. Əslində onun mahiyyətini açmaq lazımdır ki, bunların o tutduqları, dünyaya təqdim elədikləri bir sənəd varmı? Varmı əsən? Yoxdur. Heç bir sənəd yoxdur. Amma ortada bir dənə, onun adına deyirlər Andonyan bəlgəsi deyirlər, Andonyan sənədi deyirlər. Kimdir bu Andonyan? Nədir bəlgə? Andonyan Aşot bir mətbəə işçisidir. Beynəlxalq erməni mərkəzi ilə razılaşıblar Diyarbəkirdə mətbəədə. O zamanda Osmanlı dövlətinin baş naziri olan Tələt Paşanın adından Türkiyənin valilərinə bir məktub göndəriblər. Məktubu da maddə maddə var ki, qırın erməniləri məhv edin, imkanınız olmayanları göndərin o səhraya, səhrada məhv olsunlar. Bunlar müəyyən mənada bir insan olaraq yaşamaq imkanı verməyin bunlara. Bu Andonyan bəlgəsi ilə əlaqədar aprel ayının 24-də o vaxta qədər toplanmış materiallar əsasında Türk polisi 1234 nöqtədə axtarış keçirtdi. Və burada böyük miqdarda deyək ki, erməniləri burada həbs elədi. Niyə həbs elədi? Bunlar Rus komandanlığı ilə razılaşıb Birinci Dünya müharibəsində Rusiyaya kömək etməyi düşünürdülər. Yəni, vətənin xəyanət maddəsi ilə. Vətənin xəyanət maddəsi ortada olanda 1234 nəfər həbs olundu iyun ayının 24-də. Ermənilər həmin günü soyqırım günü qeyd elədilər. Amma orada heç bir soyqırım yoxdur. Bəs ortada olan Andonyan bəlgəsi nədir? Andonyan bəlgəsi də budur ki, güya Tələt Paşanın imzası ilə valilərə göndəriblər ki, erməniləri qırın dağıdı məhv eləyin deyəsdir. Ona görə bizim Türk tarixçilərinin də, Avropa tarixçilərinin də bugünləri ən mühüm vəzifəsi o Andonyan bəlgəsinin nə dərəcədə tarixi reallığı əks etdirib etdirməməsidir. Mən bu kitabda ilk dəfə olaraq Türkiyə tarixşünaslığında Andonyan bəlgəsinin saxta olduğunu ispat elədim. Necə elədiniz? Andonyan bəlgəsinin saxta olduğunu və bunun Türkiyənin baş naziri Tələt Paşa ilə heç bir əlaqəsinin olmadığını ispat etdim. Necə ispat etdim? Birincisi, Türkiyənin
baş nazirinin dəftərxanası dağbaşı döyür. Onun üçün dəftərxanada işlənilən kağızın razmeri, qalınlığı, tərkibi, görüntüsü hər şey əmirləşir. Əgər Tələt Paşa sərəncam yazıb imzalamış olsaydı, onda Andonyan bəlgəsinin kağızı baş nazirliyin kağızı ilə eyni olmalı idi. Maraqlı faktdır. Bir, Andonyan bəlgəsinin kağızı ilə baş nazirliyin kağızı eyni deyil. İkinci, baş nazirlik böyük bir qurumdur və bunun özünün blankı var idi. Blankın baş hissəsində bəsmələ deyirlər, bismillahirrahmanirrahim, bəsmələ deyirlər. Bütün Türkiyədə, baxın arxivlərdə, Türkiyə baş nazirinin formalarının hamısının baş tərəfində başlanğıc olaraq bəsmələ var. Andonyanın yadından çıxıb da Andonyanın çap etdiyində yoxdur. Üçüncü, Andonyanın bəlgəsi 1741-dir. Deməli, 1741-ci il dokumentin 1740-ı da var, 42-si də var. Və 1741 orada var. Orada deyək ki, Diyarbəkirin kanalizasiyasının təşkili haqqındadır. Onun soyqırıma heç bir daxili yoxdur. Bundan sonra baş nazirin idarəsi mirzələr var idi, xəttatlar var idi. Əlinin, Vəlinin, Məmmədin xətt imzaları arxivdə var. Deyirsən ki, bunu kim yazıbdı? Deyirlər Mirzə Məhəmməd filan kəs, filan filan filan. O, baş nazirliyin dəftərxanasında Andonyanın bəlgəsində olan xətt heç kimdə yoxdur. Tamam kənardan gəlmə xətti. Sonra, Andonyan bəlgəsinin yazıldığı mürəkkəb. Tələt Paşa dəftərxanasındakı, Tələt Paşa dəftərxanasındakı mürəkkəblə eynidir. Nətər ola bilər ki, 1771-ci bu mürəkkəblə yazılsın, 72 bu mürəkkəblə yazılsın, 70 bununla yazılsın. Ola bilməz bu. Deməli, bu mürəkkəb də çujoydu. Sonra hərflərin kalliqrafik təhlilini elədim. Hərflərin kalliqrafik təhlilini bu Andonyan bəlgəsində olan hərflər nə dərəcədə baş nazirin dəftərxanasında istifadə olunur? Məlum oldu ki, istifadə olunmayan bir şeydir. Yəni bu qədər mən deməli 11 dənə Andonyan bəlgəsinin saxta olduğu üçün 11 dənə şərt tapdım, qoydum ortaya və bunların hamısı da Türkiyə Böyük Millət Məclisinə təqdim elədim. Halbuki cin kisədən buraxılmışdı. Şuşadan çıxmışdı, bəli. Bəli, Şuşadan çıxmışdı. Bütün dünya Andonyan bəlgəsinə soyqırım bəlgəsi adını verdilər. Andonyan adı unuduldu. Andonyan adı unuduldu. Və başladılar orada burada axtarmağa. Mən İrəvanda işləmişəm arxivdə. İrəvan arxivində işləmişəm. O vaxtı İrəyatda təhsil nazirinin mavini var idi. Akopyan. Akopyana dedim ki, mən də elə bütün günləyəm, axtar bura, bu ermənilərin soyqırma məruz qalmasına aid bir dokument. Dedi, hocam, yoxdur da, bizdə də heç zat yoxdur. Heç bir şey yoxdur. Bunların mənbəyi nədir? Babam deyərdi ki, babamın babasını gəlib doğradılar belə, tişəkə doğradılar, getdilər. Bu oldu arxiv. Bunlar beləncə xatirələr damısı, xatirələr. Amma o gündən, 15-ci ildə, Ermənilərin bu soyqırım aktı, soyqırım bəlgəsi yayıldı. Dünya hamısı ona qarşı əleyhinə başladılar çıxış eləməyə. 21-ci ildə Tələt Paşa getdi Avropaya, Viyanada. Viyanada erməni gedəsinin biri yoldaca bunu yaxaladı, güllələdi. Türkiyənin baş nazirini, Tələt Paşanı. Ondan məhkəmədə soruşdular ki, sən niyə güllələdin? Dedi, mənim 3 milyon soydaşımın qanına onun bir imzası ilə ediləyibdir, batıbdır. Yəni, bu, biz o qədər böyük bir saxtakarlıqla üz-üzəyik ki, bunları, deyək ki, ermənilər gediblər, soyqırım yad var, müzey var Amerikada, Yahudi soyqırımı. Gediblər orada özləri üçün icarə alıblar. Ofis icarə alıblar, orada qalıblar ki, holokost deyirlər də, holokostun erməni şöbəsi. Gediblər, misal üçün, Fransada
15-ci ildə ölən ermənilər üçün bir abidə qoyublar. Adı nə olsa yaxşıdır? Çin abidəsi. Çin. Çin. Çin, nifrət də, yəni nifrət. Çin, nifrət, nifrət eləməyə. Halbuki, bu son zamanlarda müəyyən mənada deyək ki, bir Kuznetsov var, Profesor Kuznetsov. Sağ olun, beynəlxalq Kuznetsov, ona beynəlxalq Nobel medalı verdilər. Mükafatı yox, Nobel medalı. Nobel medalının adı nə idi onun, bilirsən? Dün beynəlxalq terrorizmə qarşı elmi tədqiqat, ən uğurlu elmi tədqiqata görə, beynəlxalq terrorizmə görə. Və o ilk dəfə ispat eləyib ki, erməni terrorizmi beynəlxalq terrorizm xarakteri daşıyır və dünya erməni terrorizmi ilə mübarizə aparmalıdır. Yəni ermənilərin bu konsepsiyaları o qədər belə ciddi dərindir ki. Həsən Bala mənim, bir məqamı bayaq qeyd etdiniz siz çəkilişdən qalaq. Mən istəyirəm bunu da bizim izləyicilərimiz bilsin. Dediniz ki, bunların 4 dənə şərtləri var. Bəli. O barədə. O ermənilərin 4T konsepsiyası var. Bunun birinci T mənim tanımam vacibdir. Mən tanımalıyam, yəni qəbul eləməliyəm ki, bizim nəslimizi qırıblar və mən o zaman erməni olaram ki, mənim bu məsələdə heç bir şübhəm olmasın. Əgər şübhə edirsənsə, sən erməni deyirsən. Bir T budur, tanımaq. Qanunla, canunla, varlığınla tanımalısan. İkinci T. Özün yaxşı tanımalısan ki, qarşıdakıya tanıda biləsən. Qarşıdakıya tanıdasan ki, sən bilmədiyin şeyi mənə nədən başlarsan ki, bunu ən yaxşı silahlandırırlar. Silahlandırandan sonra dedinsən başa sala bilərsən. Başa salır. Ondan bu olur ikinci mərhələdə tanıtmaq, dünyaya tanıtmaq. Fərddən getmir, söhbət dünyadan gedir. Bunlar, bax görürsənmi? 100 ildir dünyaya tanıtma prosesi aparırlar. İndi 3-cü mərhələ başlayıblar. Bu da 3-cü T-dir. 3-cü T-nin adı nədir? Təzminat. Türkiyədən və yaxud başqalarından təzminat almaq. Artıq təzminat almağa başlayıblar. Fransanın Embask sığorta şirkəti var. Embask sığorta şirkəti. Sığorta şirkəti yalandan, sığorta şirkətinin arxivində saxtalaşdırmalar eləyib ermənilər və 3 milyon erməninin təzminat ödənməsi məsələsini qaldırıblar. Artıq onların varislərinə indi təzminat ödəyir Embask və Türkiyədən onu tələb eləyir. Dördüncü T torpaq tələbidir. Hələ bunlar ikinci T-dədirlər. Üçüncü T-yə çox az bir neçə milyonsa pul veriblər. Torpaq tələbidir. Ona görə də ermənilərin planlarında başlanğıc var, son yoxdur. Son əbədiliyə qədər, sonuncu erməni qalana qədərdir. Bununla mübarizədə biz nə etməliyik və nə edirik? Bununla mübarizədə biz informasiya müharibəsini genişləndirməliyik. Çünki bu günləri bu innovativ qaydalar, innovativ metodlar köhnə dədə-baba metodu ilə mən qəzetdə çap elətdirmişəm, mənim kitabımda gedibdir. Bugünləri kitabı oxuyan, qəzeti oxuyan yoxdur. Virtual, ya da ki, ən çoxu da ki, internet üzərindən, sosial media üzərindən əhali bu məsələyə cəlb eləmək lazımdır. Özü nətər? Məsələni bilib mübarizə etmək lazımdır. Bilib, birinci T-də kimi. Birinci T-də kimi. Birinci özünü bilməlisən, əzbər bilməlisən. Əzbər bilməlisən ki, baxın, nə məsələdir bu? Bunu sən əzbər bilməsən, sən mübarizə apara bilməzsən. Ona görə də bizim auditoriyalarımızda bu bir vəzifə kimi yox, millət işi olaraq. Bizim sabahçı günə varlığımızı təmin edəcək qədər və bizim hər birimiz bu düşüncədə olmalıyıq ki, mənim azərbaycanlı olmamağım, özümün imtina eləməyim, məni cəzadan xilas eləmir. Erməni səni səndən yaxşı tanıyır. Türkün isə cəzası,
erməni tərəfindən çox amansızdır. Yəni bu insanlarda bu hissi qaldırmaq lazımdır. Ən böyük cəhbə bu günləri sosial mediyadan keçir. Biz vurdum duymaz vəziyyətində əməmliyəmə lazımdır. Bizim o yadda uzaq sahillərdə deyirik, o zaman deyirdi ki, bizim dağlardan çox uzaqdadır müharibə. Sonra Mehdi gələndə deyir, indi deyir, müharibə bizim dağlara gəlmişdir. Heç kim özünü burada sığortalaya bilməz. Heç kim. Heç kim sığortalanmayıbdır. Bu proseslər elədir ki, tələbə də, müəllim də, müəllimlərimiz bilirlərmi ki, və yaxud tələbələrimiz bilirlərmi? Bu təbliğatı aparmaq lazımdır. O zaman da informasiya müharibəsində biz qalib gələ bilərik. Mənim dediyim budur ki, bir dənə məsələ qaldırıblar Avstriyada. Avstriyada bir dənə kitab çap eləyiblər, Bakı şəhidləri. Ermənilərin Bakı şəhidləri 1918-ci il sentyabr ayının 10-undan sentyabr ayının 17-sinə qədər dəhşətə baxıyor. Bu dünya nətərdə birdən-birə 3000 nəfər adamı öldürmüşük biz Bakıda. Hansı ki? Halbuki heç martda onlar özləri öldürmüşdülər. Nətər olduğu bilirsən. Gəldilər, bunların papazları gəldi. Gəldi Azərbaycan hökumətinə dedi ki, Türk qoşunlarının Alabaş komandanına dedi ki, bizə bir humanitar koridor yaradın dənizə getmək üçün, gəmlərə minmək üçün. Bakıda olan bütün ermənilər hamısını mindirdilər gəmilərə. Mindirdilər, bir nəfərin də burnu qanamadı. Hamısı çıxdılar, getdilər. İndi də dünyanın hər yerində yayılırlar. Və nəhayət, bir dənə şey deyim ki, dünyanın günləri BMT-nin üzvü olmayan 250-yə qədər ümumi dövlət var. Deyək ki, bunun üzvü olanlar ayrıdır, üzvü olmayanlar var. Dövlətçiliyini, millətçiliyini, millətini, ərazisini tam təmin etməmiş insanlar var. Onların mübarizəsi davam eləyir. İndi bu günləri səndən də, məndən də soruşsaq, biz qabaqda gedənlərik, neçə nəfər dövlət tanıya bilərik ki? 10, 15, 20, 30, 40, 50. Amma sənin amansız olaraq, dünyada tanımadığımız ölkələrdə tanıyırlar. Nətər tanıyırlar? Hər ölkədə erməni 1000 nəfər. Ona deyirlər, milli iş qrupları deyirlər, milli iş qrupları. Onlar gedirlər o aldı, məşğullar, gedirlər məktəbdarıqla məşğullar, gedirlər filan filan. Dövlət bütün pulunu verir, orada yerini hazırlayır və göndərir birdən-birə 1000 nəfər. Ermənistanın əhalisi köçür deyirlər, hamısı ilə ölkələrə köçürlər, o yerlərə köçürlər. Ona görə dünyada millətəm, qrupam, insanam deyilənin yanında erməni var. Onun televiziyasında, radiosunda, sosial mediasında, filanında, filanında, filanında hamısında iştirak eləyirlər. Bunları bilmirik biz, bilmirik ki, bunlar bizi hardan vururlar. Biz o ölkələri tanımırıq. Ölkələri tanımırıq, amma ölkə bizi adam yiyən kimi tanıyır, ermənini yiyən kimi tanıyır. Hansı ki biz məruz qalmışıq, işğala da... İşğala biz məruz qalmışıq, amma gəl elə dünyada elə video yaradırlar ki, göya ki, onlar ediliyiblər, onlar məruz qalıblar. O şəkildədir. Belə Həsən bala mənim, çox sağ olun, təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Vaxt ayırdınız, məsələ bələndəsə də olsa danışdı. Və izləyicilərimizdən bax, bu kitabı əldə eləmək istəyənlər, bu harada var bu kitabdan? Vallahi indi bir daha yoxdur, da qutarıb indi. Yəni kitabxanalarda? Bir də özü, kitabxanalarda var, hə. Kitabxanalarda var. Kitabxanalarda var və dəyərli izləyicilərimizdən okuyacağım bu kitabı. Və burada, məlumatlar verəcəm. Burada yekündə bir müraciətim var. Dünyaya bax. Dünya ilə ayaqlaşmağın lazım olduğunu qəbul etməlisən. Müdrik babaların tarixindəki təcrübəsini yadda saxla. Oxudun sonları bir daha təkrar oxu. Günahımız bir zamanlar top tüfəngiz olmağımızda deyil. Günahımız tariximizi unutmağımızda, unutqanlığımızdadır. 1918-20-ci illərindən bu günümüzü müqayisə etdikdə ermənilərin eyni məqsəd daşıyan ssenarisinin fəaliyyətdə olduğunu görürük. Odur ki, tarixdən bugün sabah həmişə dərs almağa davam etməliyik. Bütün məşhur sualların cavabı tarix kitablarımızda olmasa da, babalarımızın və bizim yaşadığımız tarixdə var. Hələ imkanlarımız tükənməyib.
qələbəni dadmaq şansımızı itirməmişik. Sadəcə imkanları səfərbər edib, hadisələrə tariximizi gözülə baxmalıyıq. Kim olduğunu bildikdən sonra isə hər cür problemi aradan qaldırmaq imkanına sahib olduğuna inanacaqsan. Təşəkkür edirəm. Çox sağ olun. Onu mən oxucular və millətə müraciət adlandırdım. O şəkildə də verdim. Çox sağ olun. Belə, dəyərli izləyicilər, biz bu reportajı Azərbaycanın gözəl qədim diyarından Gəncədən etdiyi qonağımız Prof. Adil Həsənbolan əlim sarıq oldu. Sağ olun. Çox sağ olun. Çox sağ olun.